Hozudan ne haber? Hozunun inşallah başlıyor. İnşallah. Teza hozu ya. Hazırda. Hozu neçe gelir məcək? 4. Ay maşallah. Hal-hazırda hazırlık görünür oldu. Hozu obraz olarak kimiydi? Böyle özümü oynayacağım burada. Ama belə... Ama sen hayatta elə hozu değilsin. Mən onu obraz olarak əm oğluna götürmüşüm. Aha. Ciddi deyirəm. Aha. Raxta yaşayır. O, o kadar saf şahdır. Yani öz işini koyup gelip sen işini görebilirsin. Mecmuhan aranı var ümumiyyətlə? Çok güzel. Ben 97, 98, 99'da meyxan diyen olacağım. Hacifi deyirəm. Mehmet'e kimlerden el çekmedik ya? Sonra ne oldu? Skakorokatı tık tık tık. O vaxt sen birinci sınıfta okuyun. Ben 96'da mektebe girdim. Məcid, indi aktör kimi hansı tiyatrda fəaliyyətin var? Mən heç vaxt tiyatrda işləməmişəm, fizika müəllimiyəm mən. Aha. Subqat Dövlət Universiteti fizika ve elektroenerjiyadan qurtarmışam ve ikinci ixtisasımda tibb qardaşı, sanitar təlimatçı. Aa, biz sənin riyaziyyatçı bilirdik onsuz da. Yox, fizik. Ama doğrudan bizim məqsədimiz səni işlətmək deyildi. Aa, yaxşı, məqsədimizi gördüm sizi. Aynı sən bak. Gördün də, yəni çatan kimi. Başına dönərəm sənin, qadanı alaram, bak. Necədir, cümlələr, sözlər oturur, müraciət. Kitab odur, ya. O deyil. Ya. Onda əybi yox. Nübar, əybi yox, yox, əybi yox. Necə oldu? Deyirsiniz, kənd, kənd, kənd dili, kənd ləhcəsi. Mən danışanda sən... Qızıya gedəndə danışarsan, əybi yox.